Şamaxı şəhəri ərazisində xüsusi karantin rejimi qaydalarına zidd olaraq gizli fəaliyyət göstərən oyun zalı aşkar edilib. Polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı rayon sakini Valik Qurbanovun oyun salonu işlətdiyi məlum olub. İcarədar və orada olan müştərilər polis şöbəsinə gətirilib. Xüsusi karantin qaydalarını pozan 9 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunaraq cərimələniblər.